Salam hər kəsə. Bu videoda sizə növbəti buraxılış tipli 20 testi izah edəcəm. Gəlin birinci testimizə baxaq. Birinci testimiz cümlə tamamlamadır. Cümlə tamamlamada nəyi fikir verir? Bizə birinci hissəni veriblər. Birinci hissəni veriblərsə, digər hissəni biz mütləq şəkildə nəqli sıralamada yazmalıyıq. Yəni, sual işarəsi olsa belə nəqli sırada yazmalıyıq. Və görürük ki, A'da məsələn did keçib mübtədadan önə səhvdir. Bir də Y variantında do keçib mübtədadan önə səhvdir. Qaldı BCD. BCD variantında sıralama doğru olsa da, məsələn when gəlib bağlayıcı sözümüz, daha sonra mübtəda xəbər, C'də də həmçin how long ago bağlayıcı sözümüz, daha sonra mübtəda xəbər, D'də də where bağlayıcı sözümüz, mübtəda xəbər gəlib. Amma bunlarda yanlış olan nədir? B'də. When-lə demişik ki, indiki bitmiş zaman işlənməz, ona görə yanlışdır. C variantında ego varsa keçmiş zamanda işlənməlidir, yanlışdır. Düzgün cavab D variantı olacaq. Yadımızda saxlayırıq ki, when və what time-dan sonra have, has gəlməz. When və what time-dan sonra have, has gəlməz. Bu yanlışdır. Daha sonra gəlin ikinci testimizə baxaq. İkinci testimizdə demək cümlənin əvvəlində boşluq varsa, biz əsasən verəcəyik ing-li fe'llə verəcəyik. Yəni cümləmiz başlayacaq reading-lə. Burada to read də deyə bilərdik, amma elə bir variant yoxdur və yaxud da B variantında ing-ni silib təkcə to read saxlaya bilərdik. O da doğru cavab ola bilərdi. Üçüncü testimizə baxırıq. Üçüncü testə baxaq əsas but-dan sonra olan hissəyə. But-dan sonra olan hissədə didn't var. Yəni, əgər but-dan sonra olan hissəni qısa cavabla bizə veriblərsə, təkcə köməkçi feillə və yaxud sadəcə modal feillə bizə cavab veriblərsə, demək biz buna uyğun hərəkət etməliyik. Birinci baxırıq ki, bu hissəni bizə inkarda veribsə, digər hissəni təsdiqdə verməliyik. Ona görə inkar çıxırıq. Deyil getir. Təbii ki, burada did varsa keçmiş zamandır, anı da çıxırıq. Didn't-la verilibsə, demək, elə bir modal feili seçməliyik ki, biz onun sualı inkarı did-lə düzəlsin. O da yeganə modal feili had to-dur. Ona görə düzgün cavab olacaq B variant. Burada əgər wasn't olsaydı, was able to-nu verərdik. Couldn't olsaydı, could-u verəcəkdik. Dördüncü testimizə baxırıq. Dördüncü testimizdə də ki, bu bir, demək, Bediyyətdə bu bir düstur kimi bir şeydir, yəni not only but also ilə işlənmiş bir cümlələrdə nəyə fikir veririk biz refleksiv pronounsda. Baxırıq ki, boşdan əvvəlki sözümüz nədir? The trousers. The trousers cəmdədirsə biz verəcəyik themselves. Burada da baxırıq, boşdan sonra təbii ki isim gəlib və isim gəlibsə, söhbət də trousersdən gedirsə, cəmdən gedirsə, biz ancaq ora verərik zeyir. Ona görə düzgün cavab olacaq C variantı. Beşinci testimizə baxırıq. Cümlə inkar cümləsidir. İnkar cümləsi isə soyla, tuyla cavab verə bilməliyik. Və inkar cümləsidirsə, norla, neither-lə cavab verə bilər. Amma ye səhvdir, nor özü inkarda olduğuna görə ikinci bir inkar olmaz. D də səhvdir. İdir inkar cümləyə cavab vermək üçün işlənilir, amma inkarda işlənmədi. Yəni, burada olmalıydı kudur. Ona görə düzgün cavab olacaq. Nidir özü inkar olduğuna görə ikinci bir inkar işlənməz. Baxırıq 6-cı testinə. 6-cı testdə təbii ki, have evə var. Have evə gözümüzə görsənir. Ona görə də demək, üstünlük dərəcəsi olacaq. The most beautiful. Beautiful çox hecalıdır. Çox hecalıların üstünlük dərəcəsi sifətdə the most ilə düzəlir. Daha sonra 7-ci testimizə baxırıq. Mübtədə xəbər uzlaşmasıdır. Söz önü var, of var, ofdan əvvələ baxırıq. Smell təkdə olduğuna görə təbii ki, izi seçəcək, düzgün cavab olacaq C. 8-ci testimizdə antonimdir. Yummy dadlı deməkdir. Biz demək dadsız və yaxud da çox pis, yəni disgusting, iyrənc deməkdir. Düzgün cavab olacaq C. Tasty, delicious bunlar dadlıdır. Annoying, yəni qıcıqlandırıcı, əsəb verici, greasy də yağlı deməkdir. Daha sonra 9-cu testimizə baxaq. 9-cu testimizdə düzgün demək sual cümləsidir. A variantına səhvdir. Sual cümləsinin ümumiyyətlə quruluşu necədir? Sual sözü, köməkçi fel, mübtəda, daha sonra xəbər gəlir. Burada sıralama düzdür, amma took yox. Olmalıydı nə? Take. Çünki did verəndə feil əvvəlki formasına qayıdır. B variantında sual sözü köməkçi feil gəlməlidir. Gəlməyib.
C variantında sual sözü köməkçi F gəlməlidir. Gəlməyib. Daha sonra D variantında belə bir quruluş ümumiyyətlə yoxdur. Yes, D varsa, D, du yox. Deyir, həm də du ilə tu heç cür uyğun gəlmir. Və düzgün cavab ona görə Y variantı. Ümumiyyətlə, sual sözlərindən sonra əvəzli, artikallı isim gəlibsə, bilin ki, yanlışdır. Daha sonra 10-cu testimizə baxaq. Cümləni biz verməliyik məçhul növdə və bu sual sözü. Sual sözündə olan məçhul növ, sual cümləsində olan məçhul növ çevirmək üçün neyiniyəcək? Birinci gələcək sual sözü. Baxırıq zaman hansı zamandadır? İndiki bitmiş zamandadır. Yəni have has. Yenə mütləq şəkildə have has gəlməlidir. Məsələn, Y variantında gəlməyib çıxırıq. Daha sonra verməliyik tamamlıq. Tamamlıq nədir? This wonderful meal. Hardan biri tamamlıqdır? Xəbərdən sonra gələn isim, isim birləşmə və yaxud da əvəzi cümlənin tamamlığıdır. Meal də təkdə olduğuna görə zaten has verir. Tamamlığımızı verməliyik. Who has this wonderful meal? Daha sonra indiki bitmiş zaman məhçul növündə have has varsa mütləq şəkildə been olmalıdır. Var, bu da yerindədir. Cooked. Who ilə başlayan sual cümlələr məhçul növə çevirində mütləq şəkildə feildən sonra by verməliyik. Ona görə də düzgün cavab A-dır. B-də has-dən sonra tamamlıq gəlməlidir. Gəlməyib səhvdir. C-də də həmçinin tamamlıq gəlməlidir. D-də ümumiyyətlə həm have verilib. Çünki mil təkdə də have yox, has olmalıdır. Həm də been yoxdur. Y-də zaman səhvdir. 11-ci testimizə baxırıq. 11-ci testimizdə düzgün nida cümləsini seçin deyir. Düzgün nida cümləsində nəyə fikir verir? A variantında bizim xəbərimiz is-dir. Həmişə nida cümləsini işləyərkən sonla başlayırıq. Mübtədamız your father-dir. Mübtədanı tapdım və buradan bir xətt ayırıram. Bu mübtədaya qədər, bu xəttə qədər isim gəlməməlidir. Çünki cümləmiz ha ilə başlayıbsa isim olmaz. Ona görə B səhvdir. A səhvdir. Çıxdıq. B-yə baxaq. Is xəbər, your father mübtəda, your father-yə qədər isim gəlməlidir. Çünki what ilə başlayıb gəlib. Mən sayıla bilən tək isimdir. Və sayıla bilən tək isim olduğuna görə mütləq şəkildə artikl işlənməlidir. Bu da işlənib. E, generous man. Bu doğrudur. Düzgün cavab elə olacaq B. Gəl digər variantlara da baxıq. C variantında is keçib, xəbər keçib önə. Səhvdir. Burada olmalıydı. D variantında how-dan sonra ümumiyyətlə artikl gəlməz. Çünki how ilə isim işlənmir. Y variantında da men cəmdədir, e artikl işlənib səhvdir. Daha sonra 12-ci testimizə baxaq. 12-ci testdə zamanın uzlaşması da təbii ki, zaman bağlayıcısı varsa biz mütləq şəkildə uzlaşmaya fikir verməliyik. While arken deməkdir. A səhvdir, prepared keçmişdə, izindikidə. B-ni saxlayıram, demək C-ni də saxlayıram. D variantında played yenə in keçmişdə have indikidə olmaz. D variantında da yenə belə bir uzlaşma yoxdur. Keçmiş bitmişlə keçmiş davam edici zamanın uzlaşması yoxdur. B də səhvdir. Çünki Z cəmdədirsə is işlənməz. Onu da çıxdıq. Düzgün cavab olacaq C. Ümumiyyətlə I is olmaz. I am olmalıydı. Cavab olacaq C variantı. Daha sonra 13-cü testimizə baxırıq. 13-cü testimizdə only-dir. Only-dən sonra ya gələcək few ya da ki a little. Ona görə A-nı, B-ni, C-ni, Y-ni çıxırıq. Qalacaq düzgün cavab D variantı. Bəzən only-dən sonra some da gəlir. Article-dır. Əgər cəhətlər verilibsə, cəhətlər of-la verilibsə, mütləq şəkildə o Z işlənməlidir. A-nı çıxdıq, D-ni çıxdıq, Y-ni çıxdıq. Daha sonra burada South İngiltərənin hissəsini bildirdiyinə görə, yəni ikinci dəfə təkrar verməyib də South of England belə olmalıydı. Sadəcə təkrara yol verməmək üçün onu orada of England-ı verməyib. Buna görə də iki tərəfdə də biz Z artikl verəcək. Düzgün cavab olacaq B variantı. Daha sonra 15-ci testimizə baxırıq. Demək, 15-ci testdə bizdən doğru variantı istəyir. A səhvdir. Ümumiyyətlə, bu cür yazılan, məsələn, mən doktor deyiriksə, burada hər ikisi cəmlənməlidir. Əgər cəmdə veriksə, mən də cəmlənməlidir. Ona görə A səhvdir. B-də men cəmlənib səhvdir. D variantında yenə doctors, D-də yerə doctors cəmlənib, demək, səhvdir. E artikli işlənməz. Ona görə düzgün cavab olacaq. C variantı, demək, bu cür birləşmələrdə men doctors, women doctors, hər ikisi, iki tərəfin ikisi də cəmlənməlidir. Daha sonra cümlə qurmağa baxaq. Demək, cümlə qurmaqda. Baxırıq ki, burada nə var? Demək, this var, 4. This varsa, özündən sonra təksim gəlməlidir.
Okey, burada da bir dənə təksim olacaq hansı restorantı. Demək 4 ilə 5-i biz yan-bayan verməliyik. 4-5 yan-yana olmayan A variantı da çıxdıq. Daha sonra this restaurant xəbərimiz nədir? Serves. Demək serves. This restaurantdan sonra gəlməlidir. 4-5-1. Delicious means delicious sifətdir. Sifətdən də sonra isim gəlməlidir. Və burada 2 dənə isim var. Biri 2-dir, biri də 5-dir. İndi 5 təkdə olduğuna görə biz onu this-dən sonra verdik. İndi delicious-ə düşdü meals. Demək 3 ilə də 2 yan bayan olmalıdır. 3 ilə 2-nin yan bayan olmadığı C variantı var. D variantı var. Burada 2-3 də olmaz. 3-2 olmalıdır. Y variantı var. Çıxdıq. Demək düzgün cavab olacaq B. 4-5 this restaurant serves delicious meal. Daha sonra 17-ci testə baxırıq. Sual cümləsidir. Özündən sonra isim gəlib. İsim gəlibsə, demək bu sual sözlərindən hansı özündən sonra isim qəbul edir? Bir who's qəbul edə bilər. Bir də what qəbul edə bilər. Bu sual cümləsi olduğuna görə that bu cür əvvəldə gələ bilməz. I am the best after who ilə whom-dan sonra isim gələ bilməz. İndi who's mu yoxsa what mu? Biz indi elə birini seçməliyik ki, hər ikisinə uyğun gəlsin. İkinci tərəfdə isə birbaşa xəbər gəlib. Özündən sonra birbaşa xəbər qəbul edən biri who-dur, biri də what-dur. İndi who zaten olmaz, çünki birə getmədi. Who's da özündən sonra isim gəlsə də özündən sonra birbaşa xəbər gəlmir. Ona görə düzgün cavab deyil. Ümumiyyətlə, what-un 3 mənası var. What-un. 1. Nə? 2. Nəçi? 3. Hansı? Demək, nə mənasında, nəçi mənasında özündən sonra isim qəbul etmir. Amma hansı mənasında özündən sonra isim qəbul edir. Hansı mənasında da what kind of-un qısaldılmışıdır. Hansı növ, hansı tip. What kind of və yaxud da what type of. Daha sonra 18-ci testimizə baxırıq. Baxırıq cümləmiz they have a more convenient idea. Təsdiqdədsə, bu cür cümlələrdə dialog şəklindədsə, təsdiqdədsə, təsdiq, inkardadsa, inkar. Cümlə təsdiq olduğuna görə inkarlar çıxıram. A, Y, getdi. They have more. Bu, indiki sadə zamandadır. Ona görə C-nə də çıxdım, B-nə də çıxdım. Düzgün cavabdır. Biz burada hardan bilərik ki, have burada, to have əsas verildi. Have-dən sonra, have-dən sonra. Əgər, have-dən sonra, əgər fail gələrsə, üçüncü formada fail gələrsə, bir də got gələrsə, demək, got gələrsə, bu zaman sualı inkarı öz hesabına düzələr. Heç biri gəlməyib, buna görə düzgün cavab biz D variantını veririk. Daha sonra 19-cu testimizə baxırıq. 19-cu testimizdə söz önüdür, prepositiondur. I am always at home. Deyir, mən hər zaman evdə 8-dən 10 olurum. Bu cür olacaq. From 8, saat 8-dən 10-a qədər to 10. Daha sonra 20-ci testimizə feilin düzgün formasını seçirik. Baxırıq ki, mürəkkəb tamamlıq alımıza gəlir. Amma burada diqqətli oluruq. Baxın, boşluqdan sonra tamamlıq gəlməyib. Feildən sonra tamamlıq gəlməyib. Və cümlə were seen to be fail üçüncü form. Məçhul növdədirsə, hansı növ tamamlıq olursa olsun, onda to işlənməlidir. Düzgün cavab olacaq B variantı. Bu qədər abunə olmağı unutmayın.